Məlum olduğu kimi, bugündən artıq Azərbaycanda daha bir nüfuslu yarış start götürür və ölkəmiz bu dəfə Avropa Gənclər Yay Olimpiya Festivalına ev sahibliyi edəcək. 8 gün davam edəcək festivala ümumilikdə 50 Avropa ölkəsindən 3600-dən çox idmançı qatılacaq. 10 növ üzrə baş tutacaq mübarizədə Gəncənin 4 idmançısı qüvvəsini sınayacaq. Bunlar güləşçilər Murat Akverdiyev, Gültəkin Şirinova, cüdoçu Turan Bayramov və atlet Vahid Kərimovdur. Nizami yurdunun yetirmələrinin fəxri kürsüyə yüksəldiləcəklərinə İnam böyükdür. Artıq ardıcıl olaraq bir neçə ildir ki, mötəbər yarışlara ev sahibliyi edir və bu yarışda Avropa Gənclər Olimpiya Festivalı demək bu bunlardan biridir. Təbii ki, bununla bağlı biz də Gəncə şəhəri olaraq, yəni bir neçə gün öncə elə onun demək təbliğat konserti keçirildi, çox yüksək abu-havada keçdi konsert və bildiyiniz kimi Gəncə şəhəri də idman şəhəridir, həmçinin Avropanın idman şəhəridir 2019-cu ilin və bizim də demək idmançılarımız həmən yarışda yer alacaqlar. İnanırıq ki, yəni bizim bu idmançılarımız şəhərimizə medalla geri dönəcəklər.